Salam, bugün artikl bölməsindən Kaspi'nin artiklının səhvlərinə baxırıq. Birinci testə baxaq. Birinci də dedik ki, ilk sayta baxırıq. Yəni, deyilişdəki ilk sayt deyirəm, sonra ilk səsə baxırıq. An umbrella, A dediyimiz üçün bir düzdür. A user, user, Y dediyimiz üçün iki səhvdir, E olmalıydı. Üç, deməli, umpire, düzdür, N-nin ardı deyirik, çünki A ilə başladı. 4 yanlışdır, çünki A uniform deyə olmalıydı, yəni U samitlə başlayır, samit səsindən başlayır. 5-də eyni ilə A university olmalıydı, deməli düzgün cavab olacaq 1 və 3. İkinci testdə yenə A eulogy, yəni bir düzgündür. An uncle olmalıydı, 3 yanlışdır, A unit düzgündür. Və A utility 2 düzgündür. An elephant olmalıydı, 4 yanlışdır. Yəni düzgün cavab 1-2-5 C variantı. Üçüncün birincisində A useless olmalıydı, deməli 1 yanlışdır. İkincisi an ugly picture düzgündür. A ilə tələffüz edirik çünki A useless U ilə tələffüz elədiyimiz üçün düzgündür. 4 yanlışdır çünki an ugly olmalıydı, deməli düzgün cavab 2 və 3 an ugly, A useless too.